olmaq üçün. Çox yaşa. Bu şənbə səhər saat 11-də. Verilişin sponsoru Mərkəzi Klinika Xəstəxanası. Yodlaşdırılmış Naxçıvan duzu. Şastinyan, sağlam ailə brendi. Enuant, gənc və sağlam qalmağın sirri. Bəli, biz davam edirik, bizim bayram buraxılışımız davam edir. Qonaqlarımız çox, efirimizin vaxtı çox az. Gəlsin, Şərq ulduzlarından bizim qonaqlarımız var. Gəlin, əziz dostlarımız, bizim balaca dostlarımız. Bugün maşallah, balaca dostlarla boldu bizim bugünkü verilişimiz. Ona görə də gəl. Gəl, yaxın gəl, xoş gəlmişsən. Bayramınız mübarək və bəli, əziz tamaşaçılarımız, bildiyiniz kimi Azad Azərbaycanda bir layihə də var, Şərq Ulduzu layihəsi. Yəqin ki, maraqla izləyirsiniz və budur onun iştirakçıları. Sabahınız xeyir, bayramınız mübarək, xoş gəlmişsiniz. İstərdim ki, bax, bizim bu dostlarımız bir dəfə olub əksəriyyəti burada, onlar yenidən gəliblər və istərdim ki, bir təqdim eləyəsiniz dostlarımızla tanış olaq. Bizim Şahmurazımızdır, gəncəni təmsil edir. Bəli, gözəl də səsi var. Ozandır, Qazaq təmsil edir, Qazaqdır. Öz kitarəsindən birlikdə. Kənandır, Lənkəranın təmsilçisidir. Ayladır, paytaxtı təmsil edir, Bakını. Caviddir, Ucar rayonunu təmsil edir. Çox gözəl və yenə deyirəm, bizim bayram buraxılışı olduğu üçün vaxt məhdudiyyətimiz var və tez bir ifa istəyirik ki, proqramımızın sonuna yaxın eşidək. Sizdən birlikdə bir qısa bir, yaxşı bir ifa. Gəlin bura, başlayalım. Keçin səhniyə. Şərq Ulduzu iştirakçıları. Buyurun. Buyurun, əziz dostlarımız. Dinləyək sizə, əziz tamaşaçılarımız Şərq Ulduzlarından bizim qonaqlarımız var. Hal-hazırda onların ifasında canlı bir ifa olacaq. Birlikdə. Bizdə Ozanın səhnəyə çıxması bir çətin başa gəlir. Gitarasına görə. Hazırlanmaqla. Canlı ifirdir, bəli. Hazırlaşmasına görə, bəli. Ozan, buyur. Söylədim də bana hala darımsın Unutursam mı, unutmasam mı, saklamsam da bir köşede benle yaşlansam mı, unutursam mı, unutmasam mı, saklamsam da bir köşede benle yaşlansam mı, ay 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 ay. Saklamsam da bir köşede benle yaşlansam mı, unutursam mı, unutmasam mı, saklamsam da bir köşede benle yaşlansam mı. Çok sağ olun. Çok sağ olun. Gelin burada dostlar, gelin. Gəlin, bura bir söhbətiniz davam edək. Necə gedir layihə, nə yerdə? Mən sizi təbrik edirəm. Çünki körpələrimizə yer vermək, onların səsini eşitirmək özü ayrıca. Biz çox ayaq, onun üzü gülən bizə. Mən sizə deyim ki, çox yaxşıdır. Yavaş-yavaş bu irəliyən həftələrdə də siz gördünüz ki, hələ görəcəksiniz də ki, onlarda irəliyəş var ifalarında da, onların ifa tərzlərində də. Artıq belə deyək də, peşəkarlaşma gedir, bəli, peşəkarlarla işləyirlər, belə məqamlar var. Amma çalışırıq ki, onların daha da bu işdə puxtələşsinlər, böyük səhnəyə hazırlaşsınlar.
Görək, inşallah məncə yaxşı olacaq. Mən də sizi başa düşürəm ki, bu bayram ərəfəsində sizin qonaqlarınız da çox oldu. Şərq ulduzlarından çox danışmaq var. Belə deyək də, neçə illik bir efir praktikası var bu insanın. Ona görə də yəqin ki, bizi o çox gözəl olacaq. Bugün qonaqlı, qaralı olmuşsunuz və bu, belə deyək, qonaqların arasında bizə vaxt ayrə tapa bildirsə, onun özü böyük bir şeydir. Əslində siz bizim öz layihəmizdir, bizim sevimli və doğma qonaqlarımızsınız. İnşallah vaxtımız olacaq hələ növbəti həftələrdə sizi yenidən bura dəvət edəməyəcək. Çünki Şərq Ulduzunun daha maraqlı bölümləri qarşıdadır. Bugünləri saat 4-də olacaq. İnşallah 4-də olacaq. Bugünlər təəssüflər olsun ki, 4 iştirakçımız qalıb, Cavid ötən həftələrdə tərk eləmişdi yarışmanı. Amma bu bir yarışmadır, sözsüz ki, 4 nəfərdən bir nəfəri qalmalıdır. Buyurun, mikrofonu götürün, SMS nömrələrinizi deyin və biz yavaş-yavaş ekim başlayalım. Mənim SMS nömrəm 9-da və Gəncəni təmsil edirəm. Mən buradan bütün Gəncələri salamlayıram, bayramı, bütün Azərbaycan xalqını. Sənə özüm də səs göndərəcəm Gəncəli olan. Lalə şəxsən sənə səs göndərəcək. Bayramlarını təbrik edirəm, bütün Azərbaycan xalqını. O zaman buyurun. Buyurun, siz də danışın. Mən hər kəs salamlayıram, bayramlarınız mübarək olsun. Bayramınız. Qazağı təmsil edirəm, SMS nömrəm 13-dür. Sözsüz ki, bu bir zarafatdır. Bütün Azərbaycandan səs gözləyirik. Mən də bayramlarını təbrik edirəm Azərbaycan xalqının. Mənim SMS nömrəm 7-dir. Lənkəranı təmsil edirəm və inanıram ki, dəstək olacaqlar. Çox gözəl, buyur, gözəlimsən. Bütün hər kəsin bayramını təbrik edirəm. Nömrəm, SMS nömrəm 5. Sən çox gözəl ifa edirsən, mən səni izləyirəm və sən eyb yox. Artıq etdir. Eyb yox, sənə özüm səs gözləyir. Bir əzizim, hocam, rəsi bağlanım. Onun artıq bəli, zəni çatmır. Biz sizə sağolaşırıq. Bugünkü şənbə buraxılışımız bax belə bitdi. Ümidvarıq ki, yaxın 2 saat ərzində istirahət gününüzün ilk saatlarını maraqlı eləyə bildik, şən eləyə bildik. Yəqin ki, bu sizə gün boyu bəli, gələn həftən biz